Bugün səhər saatlarında Rusiyanın Severdolovsk vilayətinin Talitsa şəhərində qaz yanacaq doldurma məntəqəsində partlayış baş verib. Bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Partlayışa və yanğına səbəb qaz sistemlərində baş verən sızma olub. 70 kvadrat metr ərazini əhatə edən yanğında zərər çəkən olmayıb. Qeyd edək ki, son vaxtlar Rusiyada yanğın və partlayışların sayı artıb. Yanacaq doldurma məntəqəsindəki partlayışın görüntülərini təqdim edirik.